Salam, hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə iyul ayının 7-sinə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında əsasən yağmursuz hava gözlənilir. Lakin gündüz yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-şərq küləyi əsəcək. Temperatur Bakıda gecə 21-23, gündüz 31-33 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti isə 23-25 dərəcə olacaq. İndi isə bölgələrimizdən müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında əsasən yağmursuz hava olacaq, amma gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək, hava gecə 16-21, gündüz 31-36 dərəcə isti olacaq. Qarabağ bölgəsində bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Hava gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Qərb bölgəsində əsasən yağmursuz hava olacaq, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-21, gündüz 31-36 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gündüz tədricən kəsiləcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 31-36 dərəcə isti olacaq. Cənub bölgəmizdə də eyni, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gündüz tədricən kəsiləcək, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-22, gündüz 29-34 dərəcə isti olacaq. Şimal bölgəsində əsasən yağmursuz hava olacaq, lakin gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Hava gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. İstənilən havaya baxmayaraq, əhvalınız yaxşı olsun.